Sosial şəbəkələrdə yazılan hər bir fikrə hörmətlə yanaşıram. Çünki hər bir insanın öz fikrini bildirmək hüququ var. Bunu Təbibin xəstəliklərin profilaktikası və kontrolu departamentinin rəhbəri Yaqud Qaraeva deyib. O bildirib ki, vətəndaşların hər hansı neqativ hadisə ilə bağlı konkret şikayəti varsa, bunun üçün mütləq rəsmi şəkildə müraciət etməlidir. Bunu ümumi şəkildə qeyd etməməlidirlər. O zaman biz hadisəni araşdıra bilmirik. Bu gün səhiyyə sistemində 100 minlərdən çox insan çalışır. Respublikanın hər rayonunda məntəqələr məşəq və vaksinasiya prosesi gedir. Əgər hər hansı məntəqədə nöksanla qarşılaşırlarsa, mütləq onu konkret şəkildə bildirməlidirlər və bu araşdırılmalıdır. Mənfi hallar xüsusi orqanlar bu işləm məşğul olan insanlar tərəfindən araşdırılmalıdır. Yaqud Qarayeva qeyd edib ki, bu gün Azərbaycanda vaksin çatışmazlığı yoxdur. Ölkəmiz ilk günlərdən vaksinlə bağlı bütün istiqamətlərdə danışıqlar aparır. Departament rəhbərinin sözlərinə görə, bir doza vaksinin bölünərək iki nəfərə vurulması ilə bağlı heç bir rəsmi şikayət almayıblar. Biz də bunu sosial şəbəkələrdə oxumuşuq. Neqativ hallar daha çox növbələrlə bağlı olur. İnsanların bir yerə kütləvi toplanması ilə bağlı şikayətlər var. Bəzən şəkillər də göndərirlər. Xüsusən havalar soyuq olanda insanları açıq havada gözlədə bilmirdik. Amma çalışırıq ki, məsələyə dərhal reaksiya verək. Hansı rayonda, hansı məntaqədə belə hadisə baş veribsə, dərhal məntaqənin rəhbərləri ilə əlaqə saxlayırıq. Orada vəziyyəti tənzimləməyə, insanlar arasında sosial al məsafənin gözdənilməsinə çalışırıq